Sujetimizin qəhrəmanı Səməd Acıyev deyir ki, həmin qanlı hadisələr vaxtı o tələb olub və Bakıda təhsil alırmış. Burada baş verənlər isə hər bir vətənpərvər gənc kimi onu da ciddi narahat edirdi. Xalqın azadlıq səsini boğmaq üçün Bakıya hələ bir neçə gün öncədən silahlı dəstələr toplaşsa da, heç kim bu cür vəhşiliyin baş verəcəyini gözləmirdi. Avtomatla girib küçələrdə sadə insanlara, saat 10-dan 11-dən başlayasan, şəhər yeridir, cəmaat evinə gedirsən, avtomatla biçə-biçə gedəsən, bunu kim gözləyirdi? Kim gözləyirdi? Kim bilərdi ki, mən öz evimdən, podyezdimdən, obrisi podyezdə keçəndə məni güllələyəcəklər? Qanlı yanvar gecəsinin şahidi deyir ki, o da azadlıq tələbi və Qarabağda baş verənlər səbəbindən etiraz edənlərdən olub. Elə həmin gecə də qaldığı tələbə yataqxanasından çıxıb barikada quran yoldaşlarının yanına gedirmiş. Qalxıb yataqxananın yuxarında hazır vəziyyətdə imişlər ki, tələbələrin əksəriyyəti tələbə şəhərcində yaşayır, bunlar çıxa bilərlər. Bunların da bu momentdə mənim qabağda getməyim, tələbə yoldaşlarımın arxamca gəlməyi, bunlar başladılar güllə atmaya. Mənim sol ayağıma dəydi. Ayağıma dəydi, hiss elədim. Hiss eləyən kimi atdım özümü qırağa, əlimlə uşaqlara qışqırdım ki, gəlməyin, qırırlar bunları bizi. Səməd Acıyev xəstəxanaya vaxtında çatdırılmağını belə möcüzə hesab edir. Çünki o gecə əli silahlılar hətta təcili yardım maşınlarına da atəş açırdılar. Bu azmış kimi xəstəxanaya gətirilən meyidlər də hər kəsi dəhşətə gətirirmiş. Parçalanmış, bədən üzvləri qopmuş insanlar. O dəhşətli gecədə aldığı xəsarətlə 3-cü qrup əlil olmuş Səməd Acıyevin indi böyük bir təsəllisi var. O da tökülən qanların və verilən qurbanların hədər getməməsidir. Məhəmməd Rzayev, Hicran Şüşürov, Lənkəran.